Abşeron rayon polis idarəsi Dövlət Yol Polisi şöbəsinin əməkdaşları tərəfindən təmiz hava aylığı çərçivəsində reyd keçirilib. Reyd zamanı yollarda xüsusi cihazlar vasitəsilə avtomobillərdən çıxan dəm qazının normaya uyğunluğu yoxlanılıb, eyni zamanda aylığın tələblərinə əsasən sürücülər arasında izahat işləri də aparılıb. Bildirək ki, avtomobillərin yanacaq sistemi tənzimlənib, saz vəziyyətə gətirildikdən və xaric olan qazların tərkibinin ekoloji təhlükəsiz normallara uyğunlaşdırılması təmin edildikdən sonra onların istismarına yol verilə bilər. Ətraf mühitə atılan tullantılarda müəyyən olunan ekoloji təhlükəsiz normadan artıq çirkiləndirici maddələr olan nəqliyyat vasitələrinin idarə edilməsinə və onların istismara buraxılmasına yol verən fiziki və hüquqi şəxslər qanunvericilikdə nəzərdə tutulan qaydada məsuliyyət daşıyırlar. Respublikamızın hər yerində olduğu kimi Abşeron rayon Dövlət Yol Polis Şöbəsinin əməkdaşları təmiz hava aylığı çərçivəsində reyd keçirilib. 50-yə yaxın nəqliyyat vasitəsi saxlanılıb. Onlardan 30 inzibati protokol tərtib olunub, 5 maşın isə duracağa təmin olunmuşdur. Reyd zamanı həmçinin təhlükəsizlik kəmərindən istifadə etməyən, avtomobilin konstruksiyasında dəyişiklik edən, eləcə də müvafiq sürücülük vəsiqəsi olmadan avtomobilləri idarə edən sürücülər saxlanılaraq, barələrində inzibati protokol tərtib olunub. Avtomaşınlarda konstruksiya dəyişikliyi edən sürücülərə qarşı, sürücülük olmayan sürücülərə qarşı, əlavə vadanlıq edən sürücülərə qarşı reydlərimiz keçirilib. Reydlərimiz bundan sonra da mütəmadi olaraq rayon ərazisində keçiriləcəkdir. Elvin Qudratov, Şəmistan Fikrətli, Elbrus İsmayılov, Dünya TV.